Müxtəlif kitabların təqdimatları, imza və qıraət saatları, mühazirələr və fərqli ustad dərsləri bütün bunları kitabsevərlər paytaxtda ilk dəfə baş tutan birinci Turan kitab festivalında görə biləcəklər. Festivalda istədiyiniz və uzun müddət təqdartdığınız bütün nəşrləri əldə etmək imkanı qazanacaqsınız. Festivalımızın iştirakçı sayı 50 50-dən çoxdur. 40-a yaxın nəşriyyat və mağazalar iştirak edir festivalımızda. Türkiyədən bizim qonaqlarımız artıq gəlməyə başlayıblar. Son dövrlərdə Azərbaycanın və qardaş dövlət Türkiyənin öndərliyi ilə Türk dövlətləri arasındakı yaxınlaşmaya bir qatğımız olsun istədik. Burada həm dərsliklər, həm də fərqli nəşrlər sərgilənir və endirimli qiymətlərlə müştərilərə təklif olunur. Psixologiya kitabı haqqında ən çox məmərəxanırdım. Nə məhayət hekayələr marağımı səbəb olur. Qiymətlər haqqında da maraqlandım, çox münasibdir. Hər kəsə tövsiyə edərdim, mütləq gəlsinlər. Çox gözəl və maraqlı kitablar var. Bu cür sərgilərin təşkil olunması hətdən artıq təqdirə layiqdir. Bədii kitablar olsun, istər uşaqlar üçün olsun, bir neçə testlər var idi. Məsələn, çox marağımı çəkdi ki, mən onları şəhərdə tapa bilmirdim. Qiymətləri də çox münasibdir. Festivalda axtardığınız stendləri könüllü dostların bələdçiliyi ilə asanlıqla tapa biləcəksiniz. Lüğətlərdir, ensiklopediyalardır, uşaq kitablarıdır. Yəni hər bir oxucunun axtardığı kitabı bu stendlərdən, bizim və digər kitabçı yoldaşların stendlərindən əldə edə bilər. Təxminən 1000 adda olar. Əsasən biz ə kitab kütləmiz uşaqlardır, valideynlərdir və müəllimlərdir. Yəni bizim bütün kitablarımız müəllimlər və pedaqoqların rəyi əsasında çıxır və təklif edilir. Uşaqlarla gələn valideynlər heç də sıxılmasınlar. Xüsusilə həftə sonu elə övladlarınızla gələ bilərsiniz bu festivala. Çünki festivalda uşaq nəşrləri ilə yanaşı həm də fərqli bax belə masterclasslar keçirilir. Elə birinə yaxınlaşırıq. Salam hər vaxtınız xeyir, yolunuz uğurlu olsun. Çox sağ olun əgər filirsiniz burada siz valideynlərə, övladlara, balacalarımıza bizdə, bizdə belə qip, müxtəlif gipsiqurlardı, eko çantalardı, dibçəklərdi, qələm qablarıdır. Hansı ki uşaqlar ik növbədə birinci önlükləri geyinirlər, tam steril şəraitdə. Əyləşib burada həm gipsiqurlarla tanış olurlar, akril boyalarla necə işləməyin qaydasını öyrənirlər, həm də nə hazırlayırlarsa günün sonunda özlərinə bu günə xatirə kimi aparılır. Festivalda ölkənin ilk audio kitabları ilə də tanış olacaqsınız. Görmə qüsurlu təbəqə üçün nəzərdə tutulan və ümumiyyətlə fərqli səbəblərdən oxumağa imkanı olmayanlar bu stenddən audio kitabları da ala bilərlər. 2000-ə qədər biz kitab səsləndirmişik. Hal-hazırda onların əksəriyyəti bizim mobil tətbiqimizdə var. Həm tarixi mühazirələr, həm dərsliklər, həm əlm ədəbiyyat, həm e, yerli və xarici e, ədəbiyyat nümunələri klassik dövrdən tutmuş müasir dövrə qədər olan kitabları səsləndirilmişdir və səsləndirilən kitablar peşəkar aktyorların ifasında səsləndirilibdir. Kitab bayramı yanvarın 15-inə qədər davam edəcək. Mütaliəni sevən hər kəs festivalda iştirak edə bilər. Kitablarsa 1 manattan başlayan qiymətlərlə satışa çıxarılıb. Çinarı Vaqif Məmmədəvəliyev diləsər